IC London qitələrarası birjasında keçirilən ticarət əməliyyatlarının gedişində Brent neftinin ixracına dair 2024-cü ilin sentyabr müqaviləsinin dəyəri 0,154% artaraq bir barelə görə 83,8 ABŞ dolları təşkil edib. New York'un NYMEX əmtəə birjasında bu ilin sentyabrında ixrac etməklə Vitay markalı neftin bir barelinin qiyməti isə 0,5% artaraq bir barelə görə 79,3 ABŞ dolları təşkil edib. New York'un NYMEX əmtəə birjasında təbii qaza olan futures kotirovkalarının qiyməti artıb. APA Economics xəbər verir ki, sentyabrda çatdırmaq şərti ilə təbii qaza olan futureslərin qiyməti 1 milyon BTU-ya görə 1,48% artaraq 2197 ABŞ dolları təşkil edib.